Bugün de size çok sevdiğim şirniyyatlardan olan qarışqa yuvası şirniyyatını hazırladım. Şirniyyatın xəmiri üçün əvvəlcə 2 stəkan yarım un götürürük. Üzərinə ev temperaturunda olan 100 qram kərə yağını əlavə edərək əlimizlə yaxşı-yaxşı ovaraq umaç hazırlayırıq. Umaç tam hazır olduqdan sonra bura bir ədəd ağlı sarlı yumurta, 100 qram xama, yarım çay qaşığı vanil və yarım çay qaşığı qabartma tozu əlavə edərək yumuşaq, ələ yapışmayan bir xəmir yoğururuq. Xəmir hazır olduqdan sonra xəmiri gözə yarı olaraq 2 hissəyə bölürük və əlimizlə bir qədər forma verib hər birini ayrı-ayrılıqda salapana yerləşdirib 1 saat buzluqda gözlədirik. 1 saat keçdikdən sonra baxırıq ki, xəmirlər bərkiyib. Bərkimiş xəmirləri bir-bir götürürük və sürtkəcin iri gözündən keçirdirik. Çox belə topa qalmasın deyə biraz çəngəllə yayıb, öncədən isidilmiş sobada mən 180 dərəcədə konveksiya rejimində tam 25 dəqiqə müddətində bişirib götürdüm. Krem olaraq 250 qram varyonka və 120 qram da ağ qatlaşdırılmış süddən istifadə etdim. Bişmiş ovuntuları çox iri qalmaması üçün bir qədər əlimlə ovuram. Və gördüyünüz kimi biraz xırdaladım. Xırdaladıktan sonra qatlaşdırılmış südü də içərisinə əlavə edirik, yaxşı-yaxşı qarışdırırıq. Hazır olan qarışımı tort şəklində də yığa bilərsiniz. Mən pirojna şəklində yığdım. Bunun üçün konusvari bir rumka götürdüm. İçərisinə pingvin salafanı yerləşdirirəm və hər dəfəsində də gördüyünüz kimi o düzəltdiyim qarışımdan içərisinə əlavə edərək yaxşı-yaxşı basaraq yığıram və salafanı qatlayıb biraz da üzərindən basıram və beləcə rahatlıqla salafandan çıxardıram. Məndə 15-16 ədəd gördüyünüz kimi orta ölçüdə qarışqa yuvalar alındı. Hazırladıktan sonra mütləq bir yarım saat soyuducuda dinləndirin. Daha sonra isə süfrəyə verərək nuş edə bilərsiniz. Üzəri də zövqə görədir. Kim necə istəsə o cürdə dekor edə bilər. Mən sadə şəkildə üzərinə doğranmış azacıq qoz ləpəsi əlavə etdim. O qədər dadlı bir şirniyyatdır ki, yeyən hər kəs tərəfindən çox bəyənildi. Onu da deyim ki, yedikcə dadından doymaq olmur. Möhtəşəm bir şirniyyatdır. Mütləq hazırlayın. Videonu bəyənib yaddaşa verməyi unutmayın. Yeni videolarda görüşmək ümidilə. Sağ olun, salamat qalın.